Uzak esirlerden üzüberi gelen şehrimizin her yüzillikte bir duracak yeri var. Son illerin duracak yerlerinden biri Ali Kerim'di. Onun şehri dünyanı heyrette koyan şerk şehriyle, dünyanı düşündüren garp şehrinin kavuştuğu yerde göz açıp dünyaya. Fikret Sadık. Ali Kerim'de çok ifadeler var ki, onlar Füzuli sənətinin kökündən cücərmiş pöhrələrdir. Tofiq Hacıyev. Həyatda həlim, sənətdə dəlim, ay Ali Kerim. Bəxtiyar Vahabzadə. Kiçik yumruğunda həbs eləmişdi, qəlbində qışqıran qiyamətləri. Xəlil Rıza Ulutürk. Əli adlı bir uşağa gəl öpüm üzündən saflıq heykəli, səndən Əli Kərim qoxusu gəlir. Səyavuş Sərxanlı. Bizim yaşımızın arasında elə böyük fərq yox idi. Amma mən onu özümü böyük sayırdım. Çünki ədəbiyyatda o mənim üçün böyük. Mən Əli Kərimi cavan təsəvvür eləmirəm. Elə bilirəm ki, bu ədəbiyyatda saqqal bir adamdır. Bu yaşında Azərbaycanda öz yaşıtlar arasında şehirləri dillər əzbər olmuşdu. Adamlar var, elə şairlərdən də eləsi var ki, rəhmətə gedəndən sonra 40-ı çıxınca yaddan çıxır. Əli Kərim bir də həmişə cavan yaşayır o şehirlerinde. Bir de benim aziz bacım Elza Hanım'ın yukularında, hatirelerinde her gün gözünü yumup bir an yadına saldığı Ali Kerim yaşıyor. Hoş gördü Ali Kerim. Hoş gördü. Ötən əsrin 60-cı illərində bizim ədəbiyyatımıza gələn ən parlaq, ən istedadlı şairlərimizdən biri də Əli Kərim idi. Onun tərcümə-i halına bir balaca sizli bizli nəzər salsaq, Əli Kərim 1931-ci ildə, martın 18-də Göyçayda dünyaya göz açıb. Əlbəttə ki, orta məktəbi o Göyçayda bitirdi. Daha sonra 1948-ci ildə o Azərbaycan Dövlət Universitetinin filologiya fakültəsinə daxil oldu. Lakin onun ehtiyacı olduğundan, yataqxana olmadığından elə həmin il o teatr institutunun teatrşünaslıq fakültəsinə daxil oldu. Daha sonraki illərdə, yəni 3-cü kursda var artıq, Moskvada Maksim Qorki adına Ədəbiyyat İnstitutuna daxil oldu, yəni təhsilini orada davam elətdirdi. 1955-ci ildə o Bakıya qayıtdı, yəni həmin institut fərqlənmə diplomu ilə bitirdi. Ümumiyyətlə, Əli Kərim poeziyası dedikdə Qaytar Ana Borcu şeiri yada düşür, İki Sevgi, Həmişə Səfərdə, Pillələr, bu kimi məşhur Qayıt, Gəl şeiri, bu şeirlər eyni zamanda kitabları xatırlanır. Əli Kərim poeziyası bizim ədəbiyyatımızda yeni bir nəfəs idi, yeni bir cığır idi. Ümumiyyətlə, o həmişə real həyat hadisələrinə söykənən, onları poetik üslubda, poetik dildə yazan və bu yazını həyəcanlı şəkildə oxucuna çatdıra bilən bir şair idi. Əlbəttə ki, o bəşəri hisslər və duyğular şair idi. Əlbəttə ki, biz bugün Əli Kərim poeziyasından söhbət açmaqla yanaşı, onun məziyyətlərindən, o poeziyanın gücündən, enerjisindən oxucuya verdiyi təəssüratdan, o sevgidən söhbət açacaq. Bəlkə də bir oxucu olaraq, bir
ədəbiyyat sevərlər adından danışıram. Bəlkə də bizim bu sevimli şairimizin o qədər bizə məlum olan və olmayan tərəfləri var. Məqsəd və məramımız o məqamlara aydınlıq gətirməkdir bugün qonaqlarımızın sayəsində. Filologiya elmləri doktoru, tənqidçi Vaqif Yusifidir bugün könül dünyamızın qonağı, eləcə də mövzumuzun aparıcı qüvvəsi. Eyni zamanda Əli Kərimin ömür gün yoldaşı, həyat yoldaşı Elza xanım Kərim qonağımızdır. Hər birinizi xoş gördük. Xoş gəlib, səfa gətirmişsiniz. Eynur Zeynalov bizim istedarlı xanəndəmizi dinlədik. Səbinə xanım Ərəbli bugün bizim qonağımızdır. Eyni zamanda Eynur bəyin rəhbərlik etdiyim muğam instrumental ansambl. Hər birinizi ürəkdən salamlayıram. Ay, Vaqif müəllim, istər-istəməz kök sötürülür. Xoş gəlmişsiniz əvvəllər. Mən bilirəm ki, bir balaca başlamaq üçün bir balaca çətindir. Yəni, hər birimiz kövrəklər içərisindəyik. Amma ilkin öncə bir gəlin tənqidçi tərəfimizi qoyaq bir kənara. Ümumiyyətlə bir oxucu olaraq Əli Kərim bu ad və soyad eşidildikdə ilkin fikirlər, düşüncələriniz hansı sözlərdə yekunlanır, hansı fikirlərdə cəm olur? Mənim ən çox sevdiyim şairlərdən biri də Əli Kərim. Yəni bir tənqidçi və ədəbiyyatşünas kimi deyil, bir oxucu kimi. Təbii ki, mənim də sevdiyim şairlər var. Füzulidən, Nəsimidən tutmuş Sabirə qədər. Və müasir şeirimizdə də Rəsulzadır, Səməd Vurğundur, Bəxtiyar Vahabzadədir, Hüseyin Arifdir, Ramiz Rövşəndir, Musa Yaqubdur. Mən bu şairləri çox sevirəm və Əli Kərimi də. Mən ömrümdə Əli Kərimi yalnız bircə dəfə görmüşəm. 1968-ci il idi. Deməli, universitetin filologiya fakültəsində oxuyurdum. Bir nəfər məndən yuxarıda kursda oxuyan bir tələbə dostumla, deməli, indiki İstiqlaliyyət küçəsinin üzü aşağı gedirdim və dostum dayandı. Dayandı qarşıdan belə bir bəstə boylu, yaraşıqlı bir kişi rastımıza gəldi və görüşdülər. Mən də görüşdüm. Qutarandan sonra dedim ki, kimdir bu? Dedi ki, sən bilmirsən, bu Əli Kərimdir, şair. Mən o vaxta qədər Əli Kərimin şeirlərini oxumuşdum. Bəli. Necə deyərlər, o birinci görüş, o əlin hərarəti illər boyu mənim əlimdən çəkilib getmədi. Xüsusilə onun şeirlərini oxuyandan sonra, valeh olandan sonra, onun bənzərsiz, təkrar olunmaz yaracılığı ilə tanış olandan sonra. Və başladım Əli Kərimi daha ciddi oxumağa. Və gördüm ki, ümumiyyətlə, Əli Kərim Azərbaycan poeziyasında, Azərbaycan ədəbiyyatında özünə məxsus, bənzərsiz, heç kimi təkrar etməyən, deməli, bir yolun yolcusudur. 46 ildir Əli Kərim bu dünyada yoxdur. İndi 47-ci ilə keçir. Amma elə il olmasın ki, Əli Kərim xatırlanmasın. Bəli, doğrudan da elədir. Yəni, o nəsli yada salsaq doğrudan da o dövrdə çox şairlər dünyaya gəldi. O dövrdə, bəli, Nərman Həsənzadə, Tofiq Bayram, Cabir Novruz, Fikrət Qoca, Fikrət Sadıq, Fikrət Sadıq kimi şairlər vardır. Məhməd Araz, bəli. Və mən deyim ki, bunların yaracılığı 50-ci illərin axırlarından başlamışdı. 60-cı illər, yəni dünyada baş verən o ictimai-siyasi proseslər, Xruşovun cirə ilə verdiyi o demokratiya, söz azadlığı müəyyən mənada canlandı. Və bunun Latin Amerikasında, Afrikada, dünyanın harasındasa gedən inqilablar, bunlar təbii ki, ədəbiyyata da təsir elədi. Doğru, ədəbiyyatda da yeniliklər, ədəbiyyatda da müəyyən meyil və istiqamətlər meydana gəldi. Daha köhnə şeirin havası ilə yaşamaq olmazdı. Bəli. Təzə hava gətirmək lazım idi poeziyaya və Əli Kərim bizim şeirdə deməli bu təzə hava gətirənlərdən biri oldu. Təzə hava gətirəni bəlkə də şeirin dili ilə desək daha yaxşı olardı. O məziyyətlərdən ayrı-ayrılıqda bugün istəyirəm danışaq, Vaqif müəllim. Çox gözəl. Amma icazə verin bu arada Elza xanımı da bir salamlayaq. Elza xanım, xoş gəlmişsiniz. Valla çox şadıq sizi görməyə bugün. Və xüsusilə də Əli Kərim poeziyasından danışırıqsa, Vaqif müəllim tənqidçi kimi danışır, bir qələm dostu kimi, qələm yoldaşı kimi. Amma siz ömür gün yoldaşısınız, üç övlad dünyaya gətirmişsiniz, bərabər böyütmüşsünüz. Düz belə deyək də, o ömür qısa olsa da, amma hər halda sevinc aparan,
Bəlkə də kədər gətirən çox günləriniz olub. Necə xatırlayırsınız, necə xarakteriz edərdiniz? Bir ailə başçı olaraq, ailə başçısı olaraq. Təşəkkür edirəm ki, Əlikərimi yad eləmişsiniz. Bəli. Çox sağ olun. Bu şirkətə, rəhbərliyinə, şəxsən sizə təşəkkür edirəm. Çox sağ olun. Əli bir şair kimi Vaqif müəllim danışdı. Mən onu sizin üçün maraqlı olar ki, ailədə vəziyyətindeyim. O, təbii hamı balasını çox istəyir. Amma mən inanmıram hamı Əli qədər balı istəyən olsun. O, hətta mənə zarafatla deyirdi ki, mən ata teri anayam. O, uşaqların tərbiyəsi ilə kitab oxuyurdu onlara, gəzməyə aparırdı onları. Hətta evimiz yarım zirzəmi olduğu üçün o gecələr işləyirdi. Sakit olsun deyənə. Məcbur idi, gecə də uşağa baxırdı. Və mənə deyirdi, mən ata teri anayam. Hətta o son günündə ki, onun vəziyyəti pisləşdi, istədiyi xəstəxana yaparaq, getmək istəmirdi ki, uşaq mənsiz necə qalacaq. Və o çox yaraşıqlı idi. Onu görənlər bilir. Bir qadın olaraq, mənə çox xoşdur ki, o etibarlı əridir. O mənə çox xoşdur. Gözəl etirafdan çox illər sonra. Və bəzi çox şeirlərin yazıldığı mühiti, tarixi, hadisələr yadımdadır. Və mən xoşbaxtam ki, bəzi şeirlərində mənə həsr edib. Ay, nə gözəl. Elə məhz bir məşhur şeir var ki, dillər əzbəridir. Hansı ki, vaxt ilə bizim canlı əfsanəmizdir Flora xanımın səsi, ifası, nəfəsi. Onun ifasında səslənir, qayıt gəl. Xatırlayırsınız. Qayıt şiiri, bəli. Amma qayıt gəl, onun məğzindən çıxıb o şiir. Təxminən onun ətrafında dolaşan fikirdir. Ümumiyyətlə, Vaqif mənim fikrinizə qüvvət olaraq, biz davam edəcəyik Elza xanım. Sizin gördüyünüz işlər də var. Fikrinizə qüvvət olaraq, ötən əsrin, düz deyirsiniz Vaqif müəllim, 60-cı illərində dünyada böyük siyasi hadisələr baş verdi. Əlbəttə ki, bu hadisələr Azərbaycan ictimaiyyətində, musiqisində, rəssamlığında, teatrında və o cümlədən ədəbiyyatında, məhz bir gün ədəbiyyatdan danışırıqsa, ədəbiyyatda da özünü göstərdi və fikirlərinizə qüvvət olaraq yeni cığır, yeni nəfəs gəldi və necə gəldi? Əsas məsələ o deyil, Sovet ideologiyasının, o belə deyək də, çərçivələr sındırıldı və sərbəst düşüncələr ortaya qoyuldu və bu sərbəst düşüncələrin birinin də banisi məhz Əlikərim poeziyası idi. Və mənə elə gəlir ki, burada xırda bir məqam var. Onun Moskvada təhsil alması da mənə elə gəlir ki, onun dünya görüşünün fərqli amplada inkişaf etdirilməsinə müəyyən qədər stimul və rəvac olmuşdu. Bəlkə ilkin öncə gəlin şeirlərindən dinləyək Əli Kərimin. Və bugün bizim canlı musiqimiz də var. Çox sağ olsunlar Elnur bəy və Səbinə xanım. Düzdür, Əli Kərimin şeirləri başdan ayağa musiqi ruhunda yazılıb. Elza xanım az öncə də dedi ki, Əli Kərim bütün yazılarını musiqinin sədaları altında yazırdı. Yəni, o musiqiyə bir gözlə baxmırdı, simfonik əsərləri sevirdi, klasik, muğamat, hər birinə ayrıqda sevgi qatırdı. Ciddi musiqiyə çox böyük ehtiyacı vardı. Yazanda ancaq simfonik əsərlərə, məsələn, Beethoven idi, Strauss-dı, bunların əsərlərini çox sevirdi. Muğamatı dəhşət sevirdi. Özə bir söz deyim sizə, gözəl səsi vardı. İnanırsınız ki, Xanşınsın səsini oxşayan səsi vardı. O qədər utancağıdır ki, hətta məndən də utanırdı. Çox oxumurdu. Mən burada bir qeyd eləmişəm. Bax, o kitab oradadır. Zəhmət olmasa bir onu Elza xanım mənə ötürün, mən onu bir tamaşaçılarla gözümünə getirsin. Qələmə aldığımız kitabdır. Oradan ömür günü yoldaşını bu qədər düşünmək, hər xanıma nəsib olan, qismət olan bir İstəyə deyil, Elza xanımın nə xoşbəxt imişəm, Əlim Əlimin bir şeirindən bir başlanğıc olaraq götürülüb. Düz vallah desəm, mən bu kitabı bir nəfəsi oxudum. Öz də etiraf edeyim ki, elə oxuya-oxuya da deyir, o göz yaşlarım ovucumun içində oldu. Çox kövrək oxudum, hiss olunur ki, bir nəfəsə yazılıb. Və burada Əlim Əlimlə bağlı o qədər maraqlı məqamlara toxunmuşsunuz, Elza xanım. Bax, musiqi deyiniz, az öncə deyiniz, gözəl səsi vardı, bəlim, muğamatı sevirdi. Xüsusilə də bu mahnı xüsusil şövqlə oxuyurdu. Gedər ay qız, Tofiq Quliyevin bəstəsini səhv eləmirəmsə, bu gözəlliyi yox, bu çirkinlik sənə də qalmaz. Həməşə dilin altında idi. Gedər bu çirkinlik mənə də qalmaz. Çünki çox yaraşıqlı idi. Səmimi deyim sizə ki, ona Yaşlılar İttifaqına o qədər konvertdə məktublar gəlirdi, eşq elan eləyən sevgi məktubları. Kişidəki səbirə baxıyı, aşmırdı, gətirirdi, mənə verirdi. Ola bilər, edəxamsın yanınızda açmırdı. Yox, konverti mənə verirdi. Sizə verirdi. Yaşlar itfadan gətirirdi, açılmamışqam, dedi, özün oxu. Mən də birini açırdım, gördüm, eşq elan eləyib, şeir yazıb. O birilərin o qədər arxa indim kəliyə, cırıb atırdım, heç oxumurdum.
Doğrudan, Eza. O musiqinin sözleri, Elur bey, bir musiqsiz bəlkə bir ağız oxuyasınız, həm də unudulmaz şairimiz bir yenə də xatırlamış olaraq görək, hansı sevgi ilə gedər bu gözəllik? Var mı bir bədər? Rəsuzan şeydir sözləri. Bir balaca xatırlayın, bir arada onu da xatırlayın. Vaqif müəllim, şeirin abu havasına girək, Əlkərin poeziyasına. Onun ən məşhur şeirləri. Əlkərin. Bəli, deyəndə ilk öncə hansı şeirlər yada düşür? Bəli. 60-cılar sırasında qeyd edirlər, 60-cılar ədəbi nəsli. Yəni, belə bir ifadə işlənməkdədir. Bir var 60-cı illər ədəbiyyatı, bir də var 60-cılar nəsli. Yəni, müştərək doğrudan da 60-cı illər. Mən deyərdim ki, 20-ci əsrin əvvəllərində necə bir intibar ruhu var idi. 60-cı illərdə də ədəbiyyatımız deyilər. Amma 60-cı illərə qədər Əli Kərim öz şeirləri ilə cavanların dillərində əzbər bir şairdi. Gözəl qız, sən safsusan, iki qəlb arzususan. Mənsə səni sevirəm, susuzluğun od vurub, köz kimi yandırdığı dodaq su sevən kimi. O isə səni sevir, rahatca bardaş vurub, kabab üstdən sərin su, pis olmaz deyən kimi. Gözəl qız, sən şıxsan, yurduma yaraşıqsan. Mənsə səni sevirəm, işığa həsrət qalan kör, işıq sevən kimi. O isə səni sevir bir şəm mağarda, toyda, işıqlardan yaranmış yaraşıq sevən kimi. Mənsə səni sevirəm Bakıdan, Daşkəsəndən gələn bir səda kimi, səs kimi, qudrət kimi. O isə səni sevir, gizli deyil ki, səndən bir otaq küncündəki qəmli sükunət kimi. Bu mən, bu sən, bu da o. De görüm, nə deyirsən bu iki məhəbbətə? Daha heç nə demirəm. Nöqtə, nöqtə və nöqtə. Yəni, sevgi haqqında artıq təsəvvür dəyişir. Yəni, bax, bu mən, bu sən, aydın şəkildə sevdiyi qadına, sevdiyi qıza deyir ki, yəni, bax, özün ayırt elə. Burada təkcə məzmun deyil. Həm də burada görün, nə qədər təşbihlər var. İşığa həsrət qalan kör, işıq sevən kimi. Doğrudan elədir, bəli. Bir otaq cüncündəki qəmli sükunət kimi. Bəli. Hələ 50-ci illərdə Əli Kərim şeirindəki o metaforik düşüncə tərzi, assosiativliyə meyl özünü göstərirdi. Həmin illərdə onun Qaytar Ana Borcu şeiri vardı. Onu indi də o bizim aktyorların dilindən düşmür. Qaytar ana borcunu, yəni həmin illərdə Bakıya gedən çoxlu oğullar var idi işləməyə, təhsil almağa və bu oğulların çoxu öz doğma yurduna, ocağına, anasına üz çevirirdilər. Qalırdılar bir büzmə dodaq bir qızın eşqi ilə orada, analarını yad etmirdilər və bu nadan oğullara, nankör oğullara ən ağır bir iddiam idi. Və o borc sənin özünsən, özünü qaytar geri. Anaya başqa bir şey lazım deyil. Ümumiyyətlə, Əli Kərim yaradıcılığında anaya, ataya olan məhəbbət. Qəhrəmanlıq mövzusunda dərsliyə də salınıb olar. Bəli, bəli, çox güclüdür. Atamın xatirəsi şeiri var onun. Deyir ki, o sərt idi. Deməli, hər səhər mən dərsə yollananda durub yol üstündə boylanardı. Və heç bir şey deməzdi, ürəyindəkini açıb deməzdi ki, ay oğlum, mən səni sevirəm. Övladına bircə dəfə can demirdi, amma övladı üçün canını verməyə hazır idi. Onun məhəbbəti soyuq, o təzə əkinə salım, düşmüş qalın qar kimi idi. Soyuq idi, amma bu soyuqda böyük bir istili vardı. Yaxud da anası haqqında, elə bir göy çaydan Kamçatqaya dək vətən torpağını qucaqlayıram. Mən səni bərk-bərk qucaqlayanda, hə, sanki. Yəni, 60-cı illərə qədər Əli Kərim artıq tanınırdı. Mən bir faktı nəzərə çatdırım. Bəli, var. 1958-ci ildə gənclərin və tələbələrin ümum dünya beynəlxalq müsabiqəsi keçirildi Moskvada. Festivalı, bəli. Əli Kərim də o festivalı Azərbaycan şairi kimi getmişdi. Onun ilk simfoniya poeması orada mükafat aldı. Nə gözəl, zaman-zaman müxtəlif mükafatları var. Artıq hələ heç kitabı da çıxmamışdı. 60-cı illərə qədər Əli Kərim, bax, bu cürün də sonra davam elətdirəm. Niyə az yazılıb onun şiirlərindən mahnılar, bu bilmirəm. Eza xanım, bəlkə varsa bunun sualı cavabı. Əslində, onun şiirləri başdan ayağa dop dolu musiqidir, bayaq az öncə dedik, amma Əli Kərim özündə də var idi.
Adil gerek çok istiyordu ona mahnı yaza. Axı mahnı yazanda gerek şair sözlerin değişeyim, İsra'nı gödelde, uzada. Elin ona səbri çatmırdı. Ay, bəli. Məni Adil gerek şikayet eləmişdi elden ki, menden mahnı yazmağı menden kaçır. O mənim yadımdadır. Qeyriler belki istemeyip onu bilmirəm. Ama Adil Geray mənə demişdi. Burada çok sağ olsun. Mən teşekkür edirəm Elnur Bey'e, Sevinə xanıma. Ona göre ki, bize bu mövzuda yardımcı oldular. Mən telefon açtım. Dedim Elnur Bey, çok az bəstə var. Bir mahnısı var, Yar Gəldi. Sevinə xanım çok güzel oxuyur. Elnur Bey'in fasına dəfələrlə onu eşitmişik. Ama bizim hər iki xanəndəmiz mənə hansı mövzuda yardımcı oldular? Əlim əlimin şiirlərini götürdülər, muğamın şöbələrinə yerləşdirdilər. Biz verilişimiz boyu onları bir-bir dinləyəcəyik. Bəlkə sırada gəlin, onu bir muğam şəklində, ya siz, ya Elnur Bey, seçimi siz eləyin, gəlin dinləyək yenə Əlim əlim poeziyasından bir nümunə. Əlbəttə ki, sizin ustalığınız sayəsində. Çok yanmışam karşına çok doğru.
Ay necə gözəl bəstə, necə gözəl səs, necə gözəl ifadə. Oradan da mənə elə gəlir ki, hər bir şairə qismət olan bu bir tale deyil. Hər yazdığı əsəri oxucusunu düşündürsün, dinləyicisini düşündürsün. Çox sağ olun Səbinə xanım. Valla sizin ifanızla da yeni bir nəfəs gətirmiş oldunuz bu yazılan şeirə, nəğmə şəklində. Bizim dəyərli ədibimiz Rəsul Ruza, xalq şairimizin gözəl bir fikri var. Deyir, hər sənətkarın, ümumiyyətlə hər bir şairin, hər bir yazarın iki doğulma tarixi var. Biri onun anadan olduğu gün, hansı ki arxivdə, dəftərxana kitabxanalarında yazılır, qeyd olunur. Digəri isə, əlbəttə ki, ikinci tali, ikinci doğum gününü həyat tali, ömür özü müəyyənləşdirir. Əlbəttə ki, Əl-Kərimin hər dəfə şeirlərini oxuduqca, hər dəfə onun şeirləri ruhumuzu, könül evimizi bəzədikcə o bizim üçün yenidən doğulur. Mənə gəlir ki, ən böyük, ümumiyyətlə qələm əhli üçün ən böyük xoşbəxtlik və səadət də bu başlanğıcdan keçir. Çox sağ olun. Bizim Vaqif müəllim, davam eləyə bilərik. Amma icazə verin elə bu məqam üçün. Ümumiyyətlə, biz az öncə də qeyd elədik və xatırladıq ki, Əl-Kərim haqqında yüzlərlə məqalə var, onlarla o çirk var. Elə Vaqif müəllim özünün də doktorluq disertasiyasının bir fəsli məhz Əl-Kərim poeziyasına həsr olunub. Və onun ümumiyyətlə qələm yoldaşlarının onun haqqında çox dəyərli fikirləri var. Biz sadəcə olaraq indi onların içində yaşayan da var, bu dünyadan köçənləri də var. Gəlin sırada bir sujetimiz var Əl-Kərim poeziyasına. Onun qələm yoldaşları, onu sevənlər tərəfindən bir münasibət var. Onu dinləyək, daha sonra söhbətimizi davam etdirəcəyik. 60-cılar əvvəlində gələn şairlərimizdən, yəni bizdən biraz əvvəl bu gəlib, onun gəlişi ədəbiyyatımızın darısqal otağına təmiz hava kimi birdən-birə. Öyle bir ki o yel düyeni pencereden açırlar, hava girir içeri. Əli Kərimin gəlişini bu soda mı hissedir? Bizim son 50'lik şehrimizde bilavasitə Əli Kərimin adıyla bağlanan müəyyən bir Əli Kərim ab-havası var. Əli Kərim məktəb yarattı. Amma o sağlığında özü bu məktəbi görmədi. Yəni Əli Kərim uzun yaşamadı. Böyük avtoritet sahibi olmadı. Ətrafında onun cəmləşənlər olmadı. Cavan getdi. İş budur ki, Əli Kərimdən sonra onun poeziyası, onun üslubunun ətrafına adamlar yığdı. Şairlər adla yaxud ciltlərlə yaşamır, şairlər ayrı-ayrı şeiri ilə yaşayır. Əli Kərim, məsələn, qaytarana borcu ilə yaşayır, ata haqqında şeiri ilə yaşayır, əməksevər, iri, ağır əlləri vardı, tale kimi endirərdi çiğnimə hərdən, atanın əlinin ağırlığı hiss olunur bu sözlərdə. Yaxud qayıt mənim gülüm, qayıt bu yerə, ay mənim həsrətim, nə gəlməz oldun, hər kəsinin dilinin əzbəri olan mahnılara çevrilmiş sözlərdir. Mən 67-ci ildən Ədəbiyyat Gəzisində işə gəlmişdim, o da Ulduz jurnalında işləyirdi və çox yazıçı atıvanda rastlaşdırdıq, görüşürdük. Bir üç dəfə xırda belə ayaqüstü məclislərdə də bir yerdə olmuşduq və o cür böyük və ürəkdən sevdiyimiz bir şairin təbiətindəki o təvazükarlıq, sakitlik, sanki şair deyil, heç yəni Əli Kərim olduğunu qətiyyən hiss elətdirməyən bir adamdır. Əgər yanılmıramsa, iki sevgi Əli Kərimin ilk şeirlərindən biriydi. Bəlkə də ilk şeiriydi, hər halda mətbuata çıxan ilk şeirlərindən biriydi. Və bu şeir dərc olunan kimi məlum oldu ki, ədəbiyyatımıza öz səsi, öz nəfəsi, öz sözü olan çox istedadlı bir şair gəlib. Sonrakı illərdə Əli Daş şeirini yazdı, Babək şeirini yazdı, Qaytarana Borcun şeirini yazdı, Qayıt şeirini yazdı, Fragmentlər şeirini yazdı və nəhayət çox erkən ölümündən biraz əvvəl Vəsiyyət şeirini yazdı. Bu şeirlərin hamısı mənim üçün ədəbiyyatda şedevrdir. Yəni, çox böyük təsir gücünə malik olan, çox istedadlı bir qələmdən çıxmış bədii əsərlər. Əli rəhməti ilə bizim görüşümüz az olub, çox olmayıbdır. Amma o, iki dəfə görüşmüşəm, o görüşəndə hərəsində bir söz deyibdir. O sözlər yazılıbdır mənim, belə beynimdə qalıbdır, pozulmur. Heç yadından çıxmaz, rəhmətli Səməd Uğurlunun yubiyyənə getmişdik. Damcılı bulaqda.
o zaman diyesen vakt kavuşanda şehirle musiki bir uçalırdı. Bütün könüllerin sifarişiyle damcılı bulağda Habil çalırdı. Elə bil köksündən çəkib çıxarır titrək kəmanəni bir xəncər kimi. Ondakı ağrını, qanı, kəlamı töküb titrədirdi hər gümüş simi. Əliyə Allah rəhmət eləsin. Əli mənim özümlə işi yox idi. Abimlə işi yox idi onun. Mənim ürəyimlə idi onun işi. O şeirində çox aydın mənim ürəyimin şəklini çəkibdi o. Füzuli deyir ki, hüsnüsüz Peyğəmbərə iman gətirmərəm. Onun hüsnündə də, sifətində də Allah Teala ona bir gözəllik vermişdi ki, içərisi üzünə çıxmışdı onun. O kim idisə, onun sifətində baxanda bilirdi, hiss olunurdu. Mənə elə gəlir ki, Vaqif Əmim İlza xanım nə qədər danışılsa da Əlkərim haqqında, onun poeziyaya münasibəti haqqında söhbət açılsa da, son söz hələ də deyilməyib. Yəni, bu həqiqətdir. Vaqif Əmim, bəlkə şeirlərlə davam eləyək. Daha sonra İlza xanım bizə bir söhbət açacaq əziz tamaşaçılarımız. Əlkərimlə necə tanış olub, bu izdivac necə baş verib. Maraqlı xatirələr var. Mən bilirəm, amma İlza xanım dilə əlbəttə ki, o söhbətləri eşidəcəyik. Baxın, sizlə davam eləyək. Bir tarımız dilə gəlsin, müşahidə eləsin, bir zəhmət olmasa dəyərli sənətkarımız. Gecə də, gündüz də fikrimdə sənsən. Mən kimin fikrində yaşayım, söylə. Hansı bir ürək qəbul eləyər məni sən ünvanlı dərdlə, dilə ilə. Hansı bir ürəyə yan alsam əgər, dərdimin adından biləcək yadam, biləcək gəlməyəm, köçəri quşam, soyuqam, uzaqam, dərdəm, fəryadam. Əgər olsa-olsa qonaq eləyər, rəhm edib gözümün məhzunluğuna, mənsə səhər gizlim, durub qaçaram, utanıb, əlvida demərəm ona. Keçirdim qəlbimi yüz-yüz gözəlin, heyran baxışın odu içindən. Nə xoşbəxt imişəm bir zaman, Allah, xəbərim olmayıb bu saadətdən. Nə xoşbəxt imişəm, nə xoşbəxt, xoşbəxt. Bugün eşitmişəm bunu həsrətdən. Niyə yazmamışam o zaman, Allah, əlimə qələm də gəlmir indi. Dünya aradan küləklər əsir, dünya aradan küləklər əsir, dünya aramız belə sərindir. İçdiyim o su da saadət imiş. İşə getməyim də, qayıtmağım da, ona baxmağım da xoşbəxtliymiş. Onu yuxusundan ayıltmağım da. Dünya başdan başa saadət imiş. Mən bu saadətin qoynundayammış. Dünya fırlanırmış sevinç gücüylə, bəs indi nə olub belə dayanmış? Göylər saadətin çətiriymiş, torpaq da saadət məhvəriymiş. Gecələr toranlı vüsal məskəni, hər səhər ruhunun səhəriymiş. Dilin quruyaydı sənin, ay həsrət. Sən bugün könlümü tarimar etdin. Ya bunu vaxtında deydim mənə, ya da ki, lal olub heç dinməyidim. Dünya başdan başa saadət imiş. Görəsən, heç bir də olarmı yenə, dünya başdan başa nə imiş dedin, dünya başdan başa nə imiş denə. Tənhalıq boşluq deyil, səni gözləyən varsa. Doludur ümid günəşi ilə, həsrət ayparası ilə, kövrək qəmin alatoranı ilə, görün necə təşbihlər deyə, kövrək qəmin alatoranı. Doludur Braziliya stadionu kimi şıltaq nazla, Janna Dark kimi dəli ümitsizliyi ilə. Bilmirsən, dünya hardan başlanır. Dünyaya harda birləşirsən, onu da bilmirsən. Yaşayırsınız bir-birinə,
xəbəri olmayan pis qonşular kimi. Tənhalıq istəyirəm, dərin, böyük, dolu tənhalıq. Bir şeirlə də mən gəlin davam edeyim, sonra Elnur bəyə söz verək, daha sonra Elza xanımın çıxışıyla davam edəcəyik. Madam ki, sevgi şeirlərlə başladıq, qısa bir şeirdir, amma doğrudan da məzmunlu bir şeirdir, deyir. Mən belə bilsəydim, Könlümün dəli, sər-sər vaxtında atardım səni. Dəlini aldatmaq çətin deyil ki, deyərdim gəl ataq bu nazənini. İndi yaşa dolub bəlkə bir qədər, ağıl dar, aldatmaq çətindir onu. Hər şeyi başlamaq asan bir işdir, görünür, daha çox sonu çətindir. Buyurun. Güzel qayaz, sen saf susan. Şi qayar barzu susan. Mense seni sevirem, yem susuzluğun ot vurur. Köz kimiye yandırdığı dodak su seven kimi. Oysa seni sevir, rahatsa bardaş kurup, kebap üstte senin su pis olmaz diyen kimi. Güzel kız sen ışıksan, yurduma yanaşıksan. Mense seni sevirem, minenin ucu boydan. İşime hasret kalan, göz ışık seven kimi. Oysa seni sevir, oysa seni sevir, bir şen mağarda toydayan, ışıklardan yaranmış yaraşık seven kimi. Danış ucalsın sesin, kısılmasın nefesi. Mən ki seni sevirəm, Bakıdan daş kəsəndən gələn bir səda kimi. Səs kimi, qüdrət kimi. Oysa seni sevir, gizli deyil ki səndən. Bir otaq yüzündəki qəmli sükunət kimi. Bu mən, bu da sən. De görək nə deyirsən, amma yaxşı fikir ver bu iki məhəbbətə. Daha heç nə demirəm, daha heç nə demirəm. Nöqtə, nöqtə və nöqtə. Əzizim o. Thank you.
eşkimi reddetmişsen darmaram bir can bile gitti. Kim olsa her ne olsa bir haber gitti ki gitti, gitti ki gitti, gitti ki gitti, gitti ki gitti. Kim olsa her ne olsa bir haber gitti ki gitti, gitti ki gitti, gitti ki gitti, gitti ki gitti. Git unut, git unut, ben seni attım da gittim. Kalbimi, eşkimi odunlara yaktım da gittim. Bir daha aktarma gel, kimseden hiç sorma gel. Bir vefa, bir vefa, bir vefa. Təşəkkür edirik Elnur bəy. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördük sizin hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Yenə əlinəmizə sadiq qalaraq həftənin 7-ci günü eyni saatda, eyni məkanda fərqli bir mövzuda sizin huzurunuzdayıq. Bugünkü könül dünyamız 20-ci əsr ədəbiyyatının ən parlaq, ən istedadlı şairlərdən biri Əli Kərim poeziyası üzərində köklənib. Əlbəttə ki, Əli Kərimin həyat və yaradıcılıq fəaliyyəti ilə həyat və yaradıcılıq fəaliyyəti haqqında söhbət açmaqla yanaşı, onun şeirlərinə bəstələnmiş, həm də bəstələnməmiş bugün şeirlər muğam şəklində həm dinləyirik, həm də dinlətdiririk siz tamaşaçılara və dinləyicilərə. Ürəyim deyir sən deyən çox cavan deyil, Əli Kərim yazırdı bir vaxtlar. Ürəyim sən deyən çox cavan deyil, nə qədər dərdini Elza xanım daşıyıbdır o. O qədər sürətlə vurub ki, sənsiz bəlkə də lap 100 il yaşayıbdır o. Bəlkə deyirəm, Elza xanım, sizin vasitənizlə neçə illəri öncədən əvvələ qaytaraq tanışlığınızı gəlin xatırlayaq. Belə olubdu. O məhəbbət olub xatırlayaq. Həsəb oğlu ilə dostudur. Aha, bəli. Moskvada bir yerdə oxumuşdu. O da bizim küçə qonşumuzdur. Bacısı da Rüfəti məndən oxuyurdu, Reyana. Təbii uşaqdıq da, məktəbliydik, bir-birin evinə gedib gəlirdik. Köhnə balaca evlər yoxdur, köhnə həyətlər. Onlarınki də bizimki də heylə idi. Görür, Əli orada məni görmüşdü və da bilmirəm, dalın bilmirəm. Bir dəfə İlyas Tapdıq atamın tanışı idi. Gəldi bizə, mənə təklif elədi ki, bioloji terminlən dolu bir mətn var. O da o vaxt işləmirdi, radioda əməkdaşlıq eləyirdi. Gəl köməkləşək, bunu tərcümə eləyək. Mən də yaxşı oxudum, medalla məktəbi qutarmışdım belə. İkimiz bir yerdə, çünki bioloji terminlər çox idi, tərcümə elədik, bir sözü tapmadım. Mən də bilmədim, İlyas da bilmədi. Dedi, qoy bir dostuma zəng eləyim, ondan örgənək. Zəh vurdu, dedi, sən başa sal. Mən də başa saldım, o da duruxdu, tapmadı. Söhbət əlim-əlimdən gedir, bəli. Dayan. Aha, bəli.
Dedi, telefon nömrəni qoy, mən sənə zəng vurub deyərəm. Nömrəni verdim buna. Demə, bu kim imiş? Əli Kərim. İləs bu nömrəni çıxardıb ki, məni Əli Kərimlə tanış eləsin. Sonra elə gəlirdi, küçəmizdə dururdu. O partiya məktəbin vardı, onun qabağında. Mən də utanırdım, bütün qonşular başa düşürdü ki, bu Elziyə baxır. Bir də küçədən keçəndə dedim, siz niyə burada durursunuz? Çünki qonşular hiss eləyirdi. Dedi, mən küçəmizdə Lermontov küçəsi idi. Mən Lermontovu sevirəm, mən onun üçün burada durmuşam. Sonra uzun müddət telefonla danışdı mənlə. O qədər savadlı, o qədər abırlı, o qədər təvəzzökar adamıdır ki, Elza yox, hər hansı bir qız ona vurulardı. Və mən xoşbaxtam ki, o qızların içində məni seçdi o. Səmimi deyirəm sizə. Mən heç vaxt şeydən adı verdi, belə özündən razı adamdan xoşum gəlmir. Əli məni seçdiyi üçün mən çox xoşbaxtam. Ondan əvvəl də sevgisi olub deyəsən. Əlinin orta məktəbdə... Varif müəllim, yaxşı gəlmişdi. Əlinin orta məktəbdə sevgisi olub. Bir qızı sevib, dəlicəsinə sevib. Ona çoxlu qoşmalar da yazıb. Qız platonik məhəbbət olub. Bunun atası faytonçu idi. Əli Kərim. Anası da ev arvadı. Heç əlifbanı bilmirdilər. Kasıb kömaları vardı. Kimidir Əliyə qız verən? Özü o yaşda qız fikir də verib, saymayıb da bunu. Neyse, keçib gedib. Sonra Əli gedib institutda oxuyub, Bakıda. Gəldi, institutda girdi, universitetə girib, yataxana olmadığı üçün gedib teatr institutda oxuyubdu. Orada da poeziya günlərinə çıxış edibdi, yazıçılarla təşkil edib poeziya günlərindən. Bunu göndərilər Qorki adına, Moskva ədəbiyyat institutunda oxumağa. O vaxtdan da elə qızın dalınca gedirmiş, dostu vardı Arif, uşaqlıq dostu. İndi onun bir qızı mənim gəlinimdir, oğlumun arvadıdır. O qız, Arif ilə gedib qızı güdürmüşlər də. Bunu sizə özü danışıb Elza xanım, Əli müəllim özü danışıb. Mənə elə gəlir Arif danışıb. Siz onun kitabda da o qoşmalar, o qoşmalar idi? Yox, qoşmanı mən dövlətə təhvil vermişəm, dövlət arxivinə. Orada qızın adı da var, Əli o qıza yazıb da onları. Bəli, böyük rəsarəbisi, heç bir şey yoxdur. Təbiyyidir. Sonra qız gedib ərə də, qız heç əlini platonik məhəbbət olur. Elza xanımın o kitabında mənim bu məqam xüsusilə bu mövzuna bağlı daha çox xoşuma gəldi. Deyir, o sevgi nə yaxşı ki, var imiş ki, Əli Kərimə o qədər stimul verib, yazdırıb. Təbii, o sevgi çox şey verib ona. Çox şey. Sonra bilmirəm nə tər olub məni bəyənib. Çox gözəlsiniz, Elza xanım. İllər sizi dəyişməyib, çizgiləriniz yerinizdədir. Biz nişanlı olanda, anam Şuşalıdır, Şuşada mülkümüz var, biz ora getmişdik. Bu, mənə məktub yazdı. Sözünüzü bağlan kəsim. Gəl o məktubu izləyək, daha sonra davam eləyək. Yoldaş Elza, salam. Məktublarını Ədəbiyyat qəzetinə vermişəm ki, kommunistə çıxsın. Gündəliyini yazmaqda davam et. Məktublarını gözləyirəm. Mən də yazacam. Özü də Ağdaş dilində. Məktublarında ürək açan yerlər çoxdur. Xüsusən də qaraladığın yerlər. Cinayət işləmişsən. Dünən maraqlı bir hadisə oldu. Düz həmin yerdə qırmızı donlu, sənə oxşayan, ona yox, sənə oxşayan bir qız dayanmışdı. Yaxınlaşdım, sən idi. Lap yaxınlaşdım, o idi. Təəssüf, yadıma sənin əlini yanına qısıb başını da azca yana əyməyin düşdü. Nə vaxt saat 5-də ora gələcəksən? Həyatımda yenilik yoxdur. Xırda lirik şeylər yazırım. Gələn məktubumda birini sənə göndərərəm. Adı Qayıtdır. Öpürəm səni. Bütün burada olmadığın günlərin hesabına. Smeşnoy, Dilfəhər, Alik Alyoşa və Əli. 15-i 7-ci ay miladi 1001-ci il. Nizami Kinoteatr şəhəri. Aptik Astanov mahalı. Namə çapar vasitəsilə göndərilir Şuşa xanlığında Elza xanım. Elza xanım, kövrəlmək mümkün deyil. Gəlin davamı sizlə gedək. Nələri xatırlatdı sizə bu məktub? Tamam, məni
ayrı alem apardı. Sonra hemen o dostun evinde biz evlendik. Arif dostunun. O vaxtlar uşaqlıq evlər olmadığından. Olmadığından orada evlendik. Və çox, belə, mən deyə bilmərəm, qeyri-adi adamıdır. O, məsələn, bilsəydi ki, uşaq anadan adama bir şey olacaq, özüm ha demişdi. Dedi, mən uşaq istəmirəm. Və heyli adamlar azdır indi. Və yaxud da ki, tutam uşaq xəstələnib, bu işdən gəlib, çatdırıb xörəyə pişirməmişəm. Gedirdi, kartof pişirirdi, gətirirdi, qoyurdu. Əvvəl həməşə, əvvəl uşaqları yedir, deyirdi. Onun üçün deyirdi, mən ata teri anayam. Uşaq yeməsə, özü yeməyəcəkdi. Mabir, utanma, sən də gəl. Və gəlirdi evə, görürdü ki, ev yığışılıdır. Bu nədir? Ev niyə belə təmizdir? Uşaq hava yaparmamsan? Uşaq hava görmüyüb, yəni, oturub ev yığışdırmısan. Geniş düşünürüm. Qeyri-adi adamıdır. O, siz dediniz ki, Səbinə xanım az əvvəl oxudu, yar gəldi. Sözləri Səbinə xanım bir deyin, deyimizi xatırlayaq. Oduna çox yanmışam, başına çox dolanmışam. Yolunda dayanmışam. Oduna çox yanmışam, başına çox dolanmışam. Yolunda dayanmışam, yar gəldi, yar gəldi. Onu da deyəsən, sizdə bir maraqlı tarixçəsi var, hə? Görmürsən, dedi ki, şey deyil. Həmin o məktubda, həmin o məktubda yazdı ki, qızı gördüm gəlir. Aha. Yaxınlaşdım, sən də öldün. Bəli. Elə bilir, mənəm. Aha, uzaqdan, bəli. Yanda nəb xəzir varmış, deyibdi, qız gəlir. Aha, bəli. Bu da oxşadıb mənə. Yaxınlaşdım, gör, mən də öləm. Qayıt gəl, səhmana sal. Bu kainatı, o şiir məhz bəli sizə yazılıb, sizə ünvanlanıb. O şiiri bəlkə Vaqif müəllim, sizin səhvinizdir. Həsrətin arıya atdı dağ dərə, sönən işıq oldum, batan səs oldum. Qayıt mənim gülüm, qayıt bu yerə. Ey mənim istəyim, nə gəlməz oldun. Ümidlər, arzular pərəmpərəndir. Dərdə təsəllidir xatirələrim. Bir halımı soruş, könlümü dindir, gecələr yadıma düşür səhərim. Qayıt mənim gülüm, yerbəyir elə, dərdli səhərləri, gecələri sən. Çaşıb başqa yolla gedirəm elə, düz öz qaydasınca küçələri sən. Qayıt yerinə qoy ayı, günəşi, yenə olduğu tək görüm həyatı. Qayıt ömrüm günüm. Ömrüm günüm, könlüm ateşi. Qayıt, səhmana sal bu kainatı. Bax, bu şeirdə Füzuli ruhu duyulur. Yəni, Əli Kərim klasik poeziyanı çox sevirdi Füzuliyə. Gəlin şeirlə davam edək, çox xahiş edirəm. Nəsimi, Füzuli, Sabir, bəli, bəli. Onun ən çox sevdiyi şairlər idi. Bir fəlsəfi şeiri. Yarı çılpaq, yarı vəhşi. Qədim insan düşməninə bir daş atdı. Qana batdı. Daş düşmədi amma yerə. Uçub getdi üfüqlərdən üfüqlərə. Daş çevrilib bir ox oldu. Odlu qılınc, güllə, mərmi, atom oldu. O daş indi yenə dayanmayır, uçur hara. Elektron, neytron, daha nələr, nələr olur? Ölüm olur, zəhər olur. Ey həməsrim, dayandırmaq olmazmı de? Yarı çılpaq, yarı vəhşi, qədim insan, atan daşı. Bu elə bil ki, sivilizasiya dünyanın tarixidir. Birinci insanın caniliyi, qatilliyi də daşı kiməsə atmaqdan olur. Sonra nə olub? Qılınc, mərmi, güllə, atom, neytron. Bax, üzünü əsrə tutub deyir ki, ey insanlar, bunların qabağını almaq lazımdır. Yəni, 20-ci əsr, Əli Kərim əsri, yəni 60-cı illər, o elmi texnika, atom əsri idi. Yəni, məişətimizdə bir inqilab baş verirdi. Aydındır, bəli. Ümumiyyətlə, Əli Kərimin ümumiyyətlə xasiyyətində də Rəsul Rıza qeyd edirdi ki, dəyərlərimiz xasiyyətində də, şeirlərində də, əsərlərində də
təmtaraq, gürültü yox idi xasiyyətində olduğu kimi. Yəni onun hər bir şeirində yazdığı, qələmə aldığı hər bir əsərində, yəni soyuq parçalara, biganə misralara rast gəlməzsən. Bax, məsələn, deyir, yazırdı bir vaxtlar Əli Kərim ki, qorxu, burada qeyd eləmişəm, ürəyinə yol tapsa qorxu, insan da ölməyə başlar o gündən. Qorxu kəşfiyyatçı verəcək xəbər ölümlə biz sənin hər illətindən. Bəli, o yol açar, ölüm də bu yoldan keçər. Qorxudan qorunmaq qüdrətin olsa, ölüm baş götürüb dünyadan köçər. Oradan da az yaşasa da çox böyük bir irs qoydu. Gəlin onun şeirlərini, bəli, buyurun, buyurun Elza xanım. Mən bir şey demək istəyirəm ki, əlbəttə, nə yada düşürsə hamısını danışaq. Bir şey demişəm, Əli çox mütaliənin adamıdı. Bəli. O mənə danışırdı ki, bizim millət istedadlıdır. Aha, bəli. Şeir yazmaq istəyənə, bacarlı adamı çoxdur. Oxumurlar deyənə, şeirləri zəif çıxır. Oxumaq lazımdır. Bəli. Şəxsən mən əlini yada salanda onu şeir yazan kimi yox, kitab oxuyan kimi görmüşəm. Özə qəlbə oxumaq tərzi vardı. 5-6 kitab stolun üstündə olurdu. Bunu oxuyurdu. Birazdan sonra bunu oxuyurdu. Biraz da bunu oxuyurdu. Yenə qayıdırdı buna. Çox qəribə idi. Yorulanda bir-birini əvəz eləyirdi. Oxumaq üçün dünyaya gəlmişdi. Özə mənə elə gəlir ki, onda öngörənlik var idi. Öncəgörənlik. Çünki niyə? Onun şeirləri var, palatada yazılmış şeirlər, ölmə bir kişi. Hamı da məqalə yazanda yazır ki, Əli Kərim uzun sürənin xəstəlikdən sonra rəhmətə gedib. Xeyr, Əli onları öngörənlə yazmışdı, vəsiyyəti də öngörənlə yazmışdı. Hətta bizim bir oğlumuz var, ikinci oğlumuz Azər, Türkiyədə Bilkənd Universitetində elmlər doktorudur. MQ-nu qutarıb, 8-ci sinifi qutarıb, gedib MQ-ya girib, Azərbaycan can oxuyan, fars dilini keçən, gedib ingilis dilində dərs keçdi, rus can oxudu. Dedim, Azər, sənə müəllim tutum. Dedim, amma pulumuz yoxdur, özüm kitabla öyrənəcəm. İndi Bilkənddə gedib orada işləyir. Bu uşaq anadan olub, uşağı bəliyirlər də, qabaq bəliyirdi yaxşı uşaqlar. Bəli, bəli. Bu uşaq əlin çıxardır, qoyur qulağının dibinə. Ha bax, bəliyirəm, əlin çıxardır, qoyur. Məni çağırdı, dedi, bura gəl. Bu uşaq böyük adam olacaq, alim olacaq. Dedim, niyə? Bu əlin elə bura aparır. O deyən oldu da. Nə qərbə. Akademik Tovuf Hacıyev, 73 Bilkəndə, Əli Doğramacı ilə görüşüb. Türkolog da Tovuf Hacıyev. Görüşəndə, qaydı ki, mənim dostumun oğlu burada müəllimdir. Deyib, kimdir sənin dostunun oğlu? Özü dedi, bey, türklər onu seçibdir. Moskvada simpozyumda seçiblər. Azərbaycan onu göndərməyib. Deyir ki, bəs Azər Kərimov, onun atası belə şairdir. Deyir, bu hələ bizə deməyib ki, atam şairdir. Orada da kabinetlər çox böyükdür, mən olmuşam, görmüşəm. Deyir, o başdan durdu, Əli Doğramacı gəldi yanıma. Mən dedi, Azərbaycan xalq arasında baş əyirəm Azər Kərimov üçün. Azər Türkiyə Cümhuriyyətinin də riyaziyyətinin sədridir. Aynı atası gözə, kimi abırı, utancaq, özün gözə soxmayan, həm də məlumatdır. Bəli, doğrudur. Görüşlər deyir, hamısı vərdişə dönər Əli Kərim deyir, bəlkə də bir saatda qocalarıq. Biz bəlkə də yaxud da digər bir şeirində, Füzuliyə həsr elədiyi şeirdə dünya səni qocaltdı, həm yaşadın, cavan görünsün deyə. Cavan görünsün, yaxın olsun deyə. Bəli, biz davam eləyəcəyik, amma Səbinə xanım, görək hansı Əli Kərimin hansı poeziya nümunəsini səsləndirəcək bizim üçün. Davam eləyirik, buyurun. Həsrətin araya ahtı dağdərə Sönən işıq oldu, batan səs oldu Qayıya ötmərim gülüm, qayıt bu yerə Ey mənim istəyim, nə gəlməz oldu Ümidlər, arzular pərəmpərəndir Qəlbə təsəllidir xatirələri Bir halımı soruş, könlümü dindir Axşamlar yadıma düşür səhər Aman, aman, aman
Hər kimin kim dəhridə bir dilbəri rənası yox. Bir insan dünyasını dəyişirsə mütləq ondan əvvəl biri doğulur. Hər bağa Mənim könlüm deyir ki, hələ bunlar nədir ki, böyük günlər, şan günlər, şən günlər hələ qarşımızda.